Sənətçilərimiz hər gün efirdədirlər. Bir gündə 5 dəfə kanala çıxırlar. Nə demək istəyirsiniz? Yəni sizdən yoxdur. Bu şərt deyil. Bu günləri çox mahnılar yaranır. Hamı çıxır, oxuyur, yeni, düzdür, ara sözlərlə falan. Ancaq onlar adnarazıdır. Yadda qalmır. Bəli. Niyə görə? Çünki mahnının kökündə fundamental muğam yoxdursa, o mahnı itə bilər. Görün, indi nə qədər mahnıları dinləyib səhv tapırsınız. Şalı var, belə deyək də, şalı başında var, şalı. Aha. Şalı var, eləyirlər şal var. Bunu bir dayan, bir bax ki, sən nə oxuyursan? Sizə bir şans verilir ki, o vaxtlar Zamiq Əliyevə bir məktub yazasınız. Nə yazardınız ona? Zamiq müəllim, xoş gördük sizi. Xoş gününüz olsun. Niyə görünmürsünüz? Özümə layiq olan efirə gedirəm. Elə deyil ki, mən elə o kanaldan o kanala qaçım, o kanaldan bu kanala qaçım. İndi onsuz da düzdür, sənətçiləri, belə deyək, ancaq efir vasitəsilə tanıyırlar ki, bu gözəl sənətkardır ki, hər gün efirdədir. Özünə hörmət edən sənət adamı efirdə hər gün görsənməz. Cəmaatın gözünü mazol eləməz. Görək cəmaat darıxsın sənin üçün və görsənəndə də televiziyonun kanallarını çevirməsinlər. Desinlər, indi görək, qulaq asaq, görək, nə olacaq. Və hər dəfə də çıxanda sən hesabat verməlisən xalqıva. Niyə çıxdım? Və bu dəfə mən sizinlə nədən danışacağım? Ne üçün məni dəvət ediblər? Bilirsiniz, bu maraqlıdır tamaşaçı üçün. Ancaq indi bu günləri mən qınamıram. Sənətçilərimiz hər gün efirdədirlər. Bir gündə 5 dəfə kanala çıxırlar. Nə demək istəyirsiniz? Yəni sizdən yoxdur. Bu şərt deyil. Bilirsiniz? Yəni xalqın gözü tərəzidir. Sənət adamı öz sənəti ilə millətə özünü sevdirməlidir. Güclə mən deyə bilmərəm ki, ay filan kəslər, mənə qulaq asın, axşam televizorda olacağım. Kimə lazımdır o şey? Və yaxud da mən televizora çıxıram. Deyirlər ki, olar ki, canlı yayımda ki, sizə zəng vurulsunlar. Kimi deyə bilərsiniz? Dedim, heç kimi. Mənə zakaznoy, sifarişli telefon zəngi lazım deyil. Hansı bir tamaşaçının xoşuna gələcəksə, özü yığıb mənə 2 kəlmə xoş deyəcəksə, bu mənim üçün daha qiymətlidir. Nəinki mən bir sifarişli verim ki, filan kəs zəng eləyərsən, məni tərif eləyərsən. Bu düzgündür. Amma onu da tamaşaçı hiss eləyir. Əlbəttə hiss eləyir. Hiss eləyir, tamaşaçı hiss eləyir. Ona görə də mən belə şeylərdən qaçıram. Bir də, bilmirəm, yəqin tamaşaçılar fikir verib, mən həmişə efirə dəvət olunanda, mən deyirəm ki, mənim yanımda kimlər olacaq? Mənim mahnılarımı oxuyan ifaçılardan. Çünki mənim mahnılarımı çox oxuyublar. Xalq artistləri, əməkdar artistlər. Onların hamısını yığa bilmərəm bir yerə. Heç olmasa 2-si, 3-ü, 4-ü olmalıdır. Və yaxud da mənə çağırırlar ki, gələ bilərsiniz, deyirəm ki, hə, tutalım. Bilmirəm, baxın, yanımda kim olacaq? Mən istəmirəm bu verişlərə gedim. Mən elə verişlərə getmirəm də. Zamiq müəllim, biraz uşaqlıq illərinə dönək. Necə keçib uşaqlıq illəriniz? Bakı şəhərində 132 nömrəli məktəbi qurtarmışam. Və o dövrdə pionerlər evi deyilən yerlər var idi. Hansı ki, gəncləri, tələbələri, yox, şagirdləri, daha desək, məktəb şagirdlərini cəlb eləyərdilər. O dərnəklərə gəlib, hətta sinifə girərdilər, deyərdilər ki, kimin rəssamlıq qabiliyyəti var. Elan edirdilər. Kimin oxumaq, ya xora falan. Bizim yanımızda, məktəbin yanında o zamanlar Yuri Qaqarin adına Pionerlər Sarayı vardı, sonra Tofiq İsmailov adına keçirildi. Orada mən belə oldu ki, mənim də həvəsim var idi. Belə oldu ki, mən Tar dərnəyinə ora getdim. Və orada da bizim məşhur bir kollektiv vardı, Cücələrim kollektivi. Hansı ki, mənim yadıma gəlir, dekadada biz Moskvada 10 günlükdə iştirak eləmişik, Ukraynada. Sonra mənim birinci qızıl medal aldığım Artek lager düşərgəsində olub. O Qaradəniz sahillərində. O zaman ora qonaq gəlmişdi.
İran şahı və xanımı ilə bir yerdə. İndi mən özümə deyirəm ki, nə yaxşı olardı ki, bu telefonlar indi əlimdə olaydı. O mənim keçdiyim vaxtlardan olan anları mən çəkə biləydim. Bilirsiniz, mən xoşbəxt sənət adamıyam ki, mən yaxşı vaxtda sənət aləminə gələ bildim. O böyük sənətkarlarla çiyin-çiyinə qastrol səfərlərində oldum. Xarici səfərlərdə oldum və mənim işlədiyim sənət adamları da çəkili sənətkarlar olublar. İndi onların bir-birinin adını çəksəm, Şövkət Ələkbərova, Sara xanım, Kəzban xanım, Əbülfət Əliyev, İslam Rızayev, Teymur Mustafayev, Sabir Mirzəyev, Yaqub Məmmədov. Yəni bu Zaur Rızayev onda cavan bir oğlan idi, gənc gəlmişdi, dilbərim oxuyurdu. Bizim hər ay konsertlərimiz olardı Filarmoniyada, canlı konsertlər. Bax, o zamanlardan mən o təcrübəni topladım. Bilirsiniz, daha sonra mənim taleyimdə Gülarə xanım Əliyeva ilə Danılcı instrumental ansamblında çalışdım. Daha sonra dünya şöhrətli müğənnimiz Zeynəb xanımla dünyanı gəzdim, dolaşdım. Belə deyək, sonra biz qərara gəldik ki, əgər ansambl belə deyək ki, fəaliyyəti göstərdiksə, gəl indi muğam üslüyündə biz davam edək və mərhum sənətkar dostum Ədalət Vəsirovla bir yerdə biz Axan Abdullayevlə muğam üslüyü yaratdıq və yenə də başladıq qastrol səfərlərinə. Amerika, Kanada, Avropa, nə deyim, Fransa, Hollandiya, Belçika, demək olar İran qastrol səfərlərində olduq, dövlət tədbirlərinin birində. Ulu Öndər hər zaman bilirsiniz ki, səhnə arxasına çıxardı və nə qədər yorğun da olsaydı və sənət adamlarla görüşərdi. Onlarla bir həm zarafatlaşardı, həm gözəl sözlər deyərdi, təbrik edərdi və bir dəfə də belə söhbət elədi. Dedi ki, mən çox istərdim ki, peşəkarlar gənclərə dəstək olsun. Və bir zaman bu söhbət mənim qulağımda belə qaldı ki, doğrudan nə gözəl sözdür bu. Qara qız var idi, təzə gəlmişdi Asır Hüseynov adlı Simarə İmanova. Axan tələbəsi idi birinci kursda. Və mən bilirdi ki, mən bir başqa da gənclərlə də bir kollektivim var idi, məşğul olurdum. Bir olar mən gəlim, məşğul olum. Əbilov adına mədəniyyət mərkəzində dedim, olar. Və sonra belə oldu ki, həmin o Ulu Öndərin sözünə qüvvət olaraq mən də gənc bir qıza dəstək oldum. Onu ilk dəfə olaraq Ulu Öndərin qarşısında çıxartdım. Bilirsiniz, siz təsəvvür edin ki, 18 yaşında bir qızcağazı Ulu Öndərin qabağına çıxardıb təqdim eləyəsən. Nə boyda risk idi. Və biz belə oldu ki, bir tədbirdə, dövlət tədbirində doğrudan da çıxış elədik. Ulu Öndərin çox xoşuna gəldi. Cavan qızın qarşısında çıxış eləməyi. O vaxt mən ona demişdim ki, bir kəlağayı da örtərsən başına qoy, millilik qorunmaqdan ötəri doğrudan çox xoşlarına gəlmişdi. Və hətta xoşuna gəldi, sabahsı günü rəsmi səfərə gedirdi. Xaricə. Dedi, bunların üçü də mənimlə bir yerdə gedəcək, sabah təyyarədə olsun. Və Polad müəllim gəldi, məni qucaqladı, dedi ki, maşallah, çox sağ ol ki, doğrudan da böyük iş gördünüz. Ondan sonra bir 4-5 dənə ölkəyə biz rəsmi səfərə bir yerdə getdik. O vaxtlar Bakı toyları bir başqa keçərdi. Yəni, trio çağırırdılar, üçlük. Həmin o üçlük ifa edərdi ancaq muğam, arada bir musiqi olardı və onu dinləyərdilər. Öz-özlüyümdə fikirləşirəm ki, bu günləri muğamın meydanı yoxdur. Mən çox təəssüflənirəm, bilirsiniz. Mənə təsir edən birisi nədir? Amma muğam bizim kökümüzdür axı. Bilirəm, yəni təbii elədir. Mən bu günləri fikirləşirəm ki, bu günləri bizim muğam ifaçılarımız, hansı ki, muğam müsabiqəsindən onlar seçildilər və muğam ifaçıları kimi tanındılar. Ancaq bu günləri mən təəssüflənirəm ona görə ki, hamı mahnı oxuyur. Ancaq eyni zamanda qınamıram da. Deyim, niyə görə qınamıram? Çünki bu günləri neynəsin o muğam oxuyan, qulaq asanı yoxdursa. Mütləq mahnı oxumalıdır ki,
Mənə də toya aparın. Mən mahnı oxuya bilirəm. Mən də el şənliyində xalq mahnılarını oxuya bilərəm, yaxud da mahnı oxuyanam. Ona görə muğamımız ikinci cərgədə qaldı arxada. Bax, o vaxtı mənim üçün nə yaxşı idi. Mən bir gün Axan Abdullayevlə toyda olurdum. Bir gün Yağub Məmmədovdan olurdum. Bir gün o biri xanımla, Arif Babayevlə, Canəli Əkbərovla. Yəni, Ağabba Novruzov. Yəni, çox idi. Bir-birinin hamısını saya bilmərəm də. Onda mən eyni zamanda da təcrübə toplayırdım. Bilirsiniz, bunlar hamısı instrumentalistin yetişməsində böyük kömək olur. Bilirsiniz, bax, ona görə də bunların hamısı belə gəldi, çıxdı ki, məndə mahnı yazmaq həvəsi yarandı. Bilirsiniz? Maşallah, nə qədər də mahnıların müəllifisiz. Deməli, siz təsəvvür edin ki, mən bu Simare İmanovanı hazırlamışam və deyirəm ki, sən görək mahnı oxuyasan ki, o ilə sən tanıtdırasan özü. Düzdür, biz dəstgahda oxuduq, filan edik öz yerində. Deyir, bəs bu mahnını hardan tapaq biz? Deyirəm, valla bazarda da yoxdur ki, onu biz gedək alaq da. O da düşdü öz öhdəmə. Onu da siz etdiniz. İlk dəfə olaraq, yar bu gecə mahnısı, ah bu gecə, bu gecə, bu gecə. O mahnının yarandı, dedim bunu oxuyun. Ya burada bizi daşqalaq edəcəklər, ya da ki bu mahnı ilə sən tanınacaqsan. Çox gözəl də alınmışdı. Və bu mahnını mən yəni ifa elədik, elə də və düşdü ki, elə hamı elə bildi ki, xalq mahnısıdır. Çünki sözlər bayatlılardır deyə. Elə bildilər ki, xalq mahnısıdır. Sonra mənim dostum Vaqif Yarayzadə mənə qayıtdı ki, alallığını versin, mən bir şeron qrupu yaradıram. Yeni aranjmanda, yeni stildə bunu mən istəyirəm o kollektivdə oxutduram. Dedim, ay qurbandır sənə, ayıb deyil. Bəli, görürsünüz, bax, ikinci nəfəslə də o mahnı, bu günlərdə mən bir toy məclisinə girəndə məni o mahnı ilə qarşılayırlar. Dağdan arana köçdüm mən bu gecə, mən yarınla görüşdüm, ah bu gecə. Bu günləri çox mahnılar yaranır. Hamı çıxır, oxuyur, yeni-yeni, düzdür, ara sözlərlə falan. Ancaq onlar adnarazıdır. Yadda qalmır, bəli. Niyə görə? Çünki mahnının kökündə fundamental muğam yoxdursa, o mahnı itə bilər, mütləq itəcək. O dövr daha fərqli idi. Hər hansı bir müğənni, hər ifaçı çıxıb əgər bir mahnı ifa edəcəksə, onu öncədən keçməli idi, şuradan baxılmalı idi və sonra. Bugün tamam fərqlidir. Bugün tamam fərqlidir. Ona görə də hər yerindən duran mahnı yazır, özü də oxuyur, özü də sözləri də özümün. Bilir? Hər şey. İndi o gün bir məclisdə idik, mənə dedilər ki, sizin gözəl mahnılarınız var. Görən neçə dənədir. Mən o gün spor eləmişəm biri ilə ki, 40 dənə olar. Dedim, yox, səhv eləmişsiniz. Mənim bir 100-ə yaxın mahnım var. Axı, mahnı görək çox səslənsin ki, yadda qalsın. İndiki əldə qayırma mahnılar niyə yadda qalır? Sözləri də sevgi, səni sevdim, sənə vuruldum. Ayrıldım, yaxşı. ancaq odur. Çünki hər gün efirdə oxunur. Zamiq, mən bir şey də soruşacağım. Mən o vaxtı hardasa bir 2000-ci ildən deyirəm, Əliağa Vahid haqqında bir film çəkirdim. Dedilər ki, onun bir həkimi var, Həkim Qəni. Ondan bir müsahibə alsan, məncə çox əla olar və mən dedilər ki, o filarmoniyada oturur. Mən getdim ora, orada axtardım, tapdım Həkim Qənini rəhmətliyi, onu çəkdik, müsahibə alırdıq. Nəyə gətirirdim sözümü? Nə qədər orada filarmoniyada, o filarmoniyanın qarşısında muğam ifaçıları birlik var idi, yığışardılar. Həmişə orada oturardılar. Birlik gördüm ki, o ifaçılar arasında, müğənnilər arasında. Sözümün canı odur ki, bugün birlik yoxdur show biznes dediyimiz bu ifaçılar, müğənnilər arasında. Sanki bir-birinə bir quyu qazırlar. O vaxt var idi mi belə bir paxıllıqlar? Mən görmürdüm. Kənar olaraq bilmirəm axı. Siz hər halda mənə nisbətən cavan olarsınız. Bizim də gəncliyimiz filarmoniya bağında olardı. Niyə görə? Çünki toya həmişə ora gələrdilər. Toya aparmaq üçün xanəndə seçərdilər. Musiqiçi aparardılar. Və orada baş tərəfdə xanəndələr əyləşərdi.
Biz üzbəüz gələndə böyük sənətkarlarla, Hacı Məmmədovla, Həbib Bayramovla, Sərvər İbrahimovla, ya qeyrilərinə biz gizlənərdik ki, onlardan üzbəüz gəlməyək. İnanırsınız? Böyük, kiçik. Çox böyük içi var idi, bilirsiniz, böyük hörmət var idi. Və mənə bir cəhətdə təsir edir ki, bu günləri efirlərdə tutalım bir böyük sənətkarlardan istəyirlər ki, müsahibəyə onun haqqında gedib bir cavanın birini tapırlar ki, siz nə deyə bilərsiniz? Evdə baxıram televizə verirmi? Ay o dünənki uşaqdır, o heç onu görüb ki, ondan danışır və o da ağzına gələni danışır, uydurur özündən falan deyir. O deyir, sağ olun, çox sağ olun müsahibə gözləyir. Deyirəm, burada demək olar ki, mən bu günləri özümü yaşlı sənət adamı kimi sayıram da. Mənim 75 yaşım var və mənim həmkarlarım da həmçinin, mənim həmkarlarım da. Siz bunları qoymusunuz ki, onlarla təmasda olan sənət adamlarını axtarırsınız ki, dünənki uşaqlardan müsahibə alırsınız. O da ağzına gələni deyirsən, çox sağ ol, əla. Sən də onun tayısında, sən cavan, o da cavan. Bilirsiniz, belə olmaz. Zamiq müəllim, bayaq dediniz ki, tarın simi qırıldı və o vəziyyətdən çıxmaq üçün. Tarın sarı simi var da. Ağ simi də var, kök simi də var. Bəli, yaxşı, bəs 11 simi var. Sarı simi nədir? Sarı simi, bəli. Bilirsiniz, ola bilər ki, belə deyək də indi. Ağ sim biraz... Kimisə ürəyinin sarı siminə toxunmusunuz yoxsa yox? Ağ sim biraz qışqırıq səsli, belə deyək də indi. Bəlkə də düz deyirəm, bəlkə də düz demirəm. İndi mənə irad tutarlar ki, bu nə sözdür dedim. Ancaq sarı sim bir balaca ona nisbətən mülayimdir. Söz yoxdur ki, kök sim də var, bas sim. Ancaq ağ simə nisbətən sarı simin ahəngi biraz mülayimdir. Ona görə də el arasında deyirlər ki, sarı simə toxundun ha. Bildi? Yəni o mənada. Zamiq müəllim, belə deyək, deyir tarın dili olsa, danışsa. Elə. Nə deyərdi sizcə? Tardan söhbət düşmüşkən, mən mütləq Nakəm şairimizi yadı salmalıyım. Oxutar, səni kim unutar, Mikail Müşfiq. Allah qəni rəhmət eləsin. Düzdür, deyənlər də oldu ki, oxumatar, səni sevmir proletar. Ancaq Mikail Müşfiq gənc yaşında dedi, oxutar, səni kim unutar. Və mən də, mənim tərəf müqabillərim də tarih sinəmizdən yerə qoymadıq. Elə bilirsiniz ki, bizim üçün çətinlik olmadı. Elə oldu ki, o qədər çətinliyimiz olub ki, bugünkü günə qədər, gələnə qədər. Ancaq biz dözdük. Xoşum gəlməyən o şeylər var ki, mahnı oxuyurlar, sözlərin vurğularını düz demirlər. Misal üçün, getmə mahnı oxuyurlar da, hə? Qurbanam, xam gözünə, deyirəm bir dəqiqə, hansı gözə, xam nədir? Kasoy gözə sən qurban olmaq istəyirsən. Yox, xan gözə, deyirəm, xan gözünün üçün qurban olursun. Mənim belədir, deyirəm, elə deyir. Bunu yazan şairlər, peşəkarlar deyə, bəstəsi də Səid Rüstəmov. Və yaxud da o dövrdə İslam Səfərli idi, Zeynəb Cabbarzadə idi. Əsas bunlardan bəhrələnirlər də. Bunlar səhv eləyənməz. Deməli, belədir də. Ancaq mən sizə deyim ki, peşəkar var ki, adını çəkmirəm, belə oxuyub. Ancaq əsli nədir? Qurban axan gözünə. Məntiqə bax. Amma daha gözəl. Qurban axan gözünə. Burada melodiya da eyni vaxtda. Hamısı da yerinə, qurban, axan, pauza da var. Bizimkilər deyir, qurbana, mən hərdən uşaqları verirəm, tələbələr. Kimə? Deyir, nə kimə? Deyirəm, qurbana demirsən, qurbana da. Deyirəm, nə kimə? Deyirəm, elə oxuyursan da. Qurbana da öyle, qurban, axan gözünə. Yəni, mən bir dənə bu misal çəkdim də. Görün, indi nə qədər mahnıları dinləyib səhv tapırsınız da. Şalı var, belə deyək də, şalı var, başında var, şalı. Şalı var, eləyirlər şal var. Bunu bir dayan, bir bax ki, sən nə oxuyursan, hansı vurğunu vurursan. Yəni, mən bunları xırdalasam. Yox, heç olmasa bunu oxuyan sənətkarlardır. Nə olsun, fikir vermirlər.
Bunu soruşsunlar da, biləndən Hə, soruşsunlar. uşaqdan soruşurlar, o deyirlər düz oxuyursan da. Özünü sənətkar hesab eləyən kəs hər gün televiziyada görsənməz. Görsənməz. Özünə qiymət verən sənət adamı hər gün televiziyada görsənməz. İndi Tamaşaçı da darıxmalıdır, o adam üçün darıxmalıdır. Adını çəkmərəm, bizim böyük sənətkarlarımız var da. Heç vaxt özlərini sıxışdırmırlar ki, hər gün efirdə görsənsinlər. İndi biri də deyir ki, ayağındakı şalvar yamaqlıdır, yəni utanmırsan. Ona birisine cavab verir. Özümküdür. Fikir verir. Məntiqə bax. Deyir ki, yamaqlıdır. Bu irad bildirir. Bu ancaq ona deyir ki, özümküdür. Yəni bunu başqasından alıb giyməmişəm ki, özümkü. Yamaqlı da olsa özümküdür. İndi özünə qiymət verən sənət adamları yamaq olmaz. Mən özümə cavab deyəm. Ancaq əslində mənim aləmimdə sənət adamını tamaşaçı izləməlidir, baxmalıdır, güdməlidir ki, darıxmalıdır da. Darıxmalıdır, niyə çıxmır? Çıxıb nəhayət deyəm bir dəqiqə. Bu belə olmalıdır mənim aləmimdə. Bax, indi ancaq hər şey korlanıb. Üzr istəyirəm, biz niyə yeni ildə axıra qədər saat 12-ni gözləyirik, 12-dən sonraki bu prezidentin çıxışından sonra Zeynəb xanımı gözləyirik. Çünki darıxmışıq. Bəli, o belə çıxa bilməz. Bəli, niyə çıxmır ki? Amma biz onun üçün darıxırıq. Və mən bir başqasının adını çəkərəm ki, hər gün, ancaq onlar özlərini sıxışdırmırlar ki, mən elə keçən ay çıxmışam da, biraz gözləyin də, nə xəbərdir, nə olub be? Ancaq indikilər güclə deyir ki, mən varam. Tamaşaçı elə şeyi bəyənmir, mən varam sözünü bəyənmir. O bizim bir sənətçimiz vardı, adını çəkmirəm, gəlir filarmoniya bağına, deyir ki, hamı mənə təbrik edirsən, məni təbrik eləmirsən, bir sənət adamı, sənətkara belə deyir. O deyir ki, qaqa sənə niyə təbrik edirlər? Deyir ki, dünən mənə əməkdar aldın da, verir, onlar verdi, sən niyə götürdün? Allah rəhmət eləsin o adama. İndi yenə deyirəm, onlar verdi, onlar çağırdılar, sənə nə olub? Tamaşaçının gözü tərəzidir. Zamiq müəllim, son olaraq belə bir sual verəcəm sizə. Buyurun. Sizə bir şans verilir ki, o vaxtlar Zamiq Əliyevə bir məktub yazasınız. Nə yazardınız ona? Vallahi o barədə düşünməmişəm.